Salam, tarix topusundan izahlarımız davam edir. İndi isə qədim Çin və Böyük Çin dövlətini izah edəcəyik. Mərkəz Asiyada yaranmış ilk Türk dövləti, deməli bu Böyük Çin dövlətidir. Eradan əvvəl 220-ci ildə, bir də cavab E. İkinci sual, qədim Çinin dövlət quruluşu, mütləq monarxiyadır, yəni tək hakimiyyətin olduğu. Üç, şahzın ilk dəfə hazırlandığı qədim ölkə Çin. Sarısaqlar üsyanının nəticəsi, deməli, feodalizm quldarlıqla əvəz olundu, əksinə, Sin imperiyası süqut etdi, Sin imperiyası eradan əvvəl 206-da süqut etmişdi, qalibiyyətlə baş çatdı, məğlub olmuşdu. Xan sülaləsini Sin sülaləsi əvəz etdi, əksinə, Sini xan əvəz etdi, quldarlıq quruluşuna zərbə vuruldu. Bəli, cavab E variantı. 5-ci sual. Qədim Çində vuruşan padşahlıq dövrünün başa çatdığı əsrdə, yəni eradan əvvəl 3-cü əsrdə, 4-də başlayır, 3-də bitirdə. Baxaq, Əhəməni dövləti yarandı. Əhəməni 6-cı əsrdə yarandı. Makedoniyalı İskəndərin Hindistanın şimal-qərb hissəsinə hücum etdi. Bu 4-cü əsrdədir eradan əvvəl. Köçəri Ari tayfaları Hindistana hərəkət etdi. Bu 2-ci minillikdədir eradan əvvəl. Midiya dövləti süqut etdi 550 eradan əvvəl 6-cı əsrdə. Aşşaqda Hindistanın vahid dövlətləri birləşdirdi. Bəli, bu eradan əvvəl 3-cü əsrin 2-ci yarısında. Vuruşan padşahlıqlar da 3-cü əsrin 2-ci yarısına baş çatdı ki, o da Sin sülaləsi hakimiyyəti gəldi də. Deməli 5-ci cavab E. 6. Böyük İpək yoluna aid deyil. Xuanxe və Yansız uçarlarını birləşdirmək məqsədi ilə yaradılması. Bəli, buna elə budur cavab. Çünki Böyük İpək yolu ticarət yolları üzərində yaradılıbdır. Cavab A variantıdır. Böyük İpək yoluna aid deyil. Sin sülaləsi tərəfindən salınması. Burada da yenə bu səhvdir. Niyə səhvdir? Çünki İpək yoluna vaxt salınıb. Eradan əvvəl 2-ci əsrdir. Sin sülaləsinə vaxt hakimiyyətdə oldu. Eradan əvvəl 221-206. Yəni 3-cü əsrdə hakimiyyətdə oldu Sin sülaləsi. Yəni İpək yolu Xan sülaləsi dövründədir. Ona görə də yanlış burada A variantıdır. 8. Venn diaqramda müqayisə edəcəyik Sin və Xan sülalələri. Bunlara qarşı mübarizə aparması təbii ki bunu ortaya yazacaq. Hər ikisinin aid cəhətdə 3-ə A. İlk dəfə bütün Çinin vahid dövlətdə birləşdirilməsi bu Sin sülaləsi dövründədir. 1-ə B. Deməli, 1-ə B götürdük, 3-ə də A götürdük. Burada 3 variant uyğun gəlir. Çindən gələn ticarət yolunun dünya ticarət yollarına qoşulması. Bu, İpək yolundur. İpək yolu da bayaq yuxarıda dedim ki, Xan sülaləsi dövründədir. Deməli, 2-yə də D götürəcəyik. 2-yə D. Aha, 3-ə A. Belə. Sonra... Üzr istəyirəm. 2-yə S, 2-yə S, 1-ə B, 3-ə A, belə. Sonra, Çində dəmir emalına başlanması. Bu əsnə qatı heç bir sinayətdir, çünki 6-cı əsrdir bu. Qırmızı qaşlar istəyəni, bu da Xan sülaləsinə aiddir. Deməli, qırmızı qaşlıları götürək xanı, Xan sülaləsinə götürək qırmızı qaşlıları, bir də İpək yolunu götürək. 2-yə S ilə E, 1-ə B, 3-ə D. E variantı, 8, E. 9. Qədim Misir və Çinin Venn diaqramında müqayisə etməliyik. Heroqlif yazı sisteminə istifadə, mövcud olması hər ikisi. Günəş və su saatlarının icra edilməsi Misir. Betonun ixtirası heç birisi, çünki Romadır. Kağızın ixtira edilməsi Çin. Riyaziyyatda onluq hesablama sistemi Misir. Deməli, Misirə nəyə götürdük? B ilə E-ni götürdük Misirə. Çinə də götürdük D-nu. Çinə də götürdük, oxşa da götürdük A. B variantı, 9-da B. 10. Qədim Misir, qədim Çin. Təqvimdən istifadə edilməsi hər ikisi, hər ikisinin özünün təqvimi olubdur. Amma burada variantları görmürəm belə. 3-ə A-da, 3-ə A. İlk dəfə, ilk kompasın icad edilməsi Çindir. Deməli, 2-yə B, 3-ə A. 0 rəqəmin ilk dəfə təsdiq edilməsi bu Hindistanda heç bir sinayə olmayacaq. Ulduzların xəritəsinin çəkilməsi. Misir, bunun Misirə götürək, Konfüsius təlimi Çin. Deməli, 1-ə D olsun, 1-ə D, 2-yə B ilə E, 3-ə D A, 1-ə D, 2-yə, 1-ə D cavab, bu tərəfə ki, sənə qədər cavab yazmanı çıxıb, 1-ə D, 2-yə B ilə E, 3-ə D A, C variantı, C variantı deyilsin. 11. Quldarlıq quruluşuna zərbə vuruldu, Xan sülaləsi zəiflədi. Bu, sarı-sarıqlar üçün nəticəsidir, konkret cavabı budur, sarı-sarıqlar. 12. Teoman Tanhu və Meta Xaqanın fəaliyyətinə oxşarlıqlar.
Böyük İpək yolluğunda mübarizə aparmaları. Baxın, Teoman Tanhu hakimiyyət illəri eradan əvvəl 220-209-dur. Yəni 3-cü əsrdə yaşayıb da Teoman Tanhu. Metr düzdür, 209-174-dür, yəni 2-ci əsrdə yaşayıb. Amma Teoman ancaq 3-dür. İpək yolu da 2-ci əsrdə yaranıbsa, Teoman Tanhu necə İpək yolluğunda mübarizə apara bilər? Ona görə bir olmaz qətiyyən. Bir olanları, bax, aynən deyini çıxdıq. Yəni, belə çıxdaşla da tapa bilərik. Sonra, eradan əvvəl 2-ci əsrdə Hun dövlətini idarə etməsi. Yenə deyirəm, burada Teoman Tanhu 3-cü əsrdə idarə edibdir. Ona görə də bu mümkün deyil. Aid deyil. Onu da deməli, burada 2-ci çıxdım. Sonra, Monqol və Tibet tayfalarının tabi etmələri bunu Metə edibdir. Çinə yürüyüş etmələri, bəli, bunu hər ikisi edibdir. Həm Teoman, həm də Metə. Deməli, cavab B variantı 12-də. 13. Çində Xan sülaləsinin hakimiyyət dövrü üçün səcəvi idi. Xan sülaləsi nə vaxtdır? Eradan əvvəl 206-dan təxminən bizim eranın 206-sında kimi də, yəni Sasaniyalar üzərində yazılanda kimi. Çinin ilk dəfə Bahi dövlətdə birləşdirilməsi bu Sin sülaləsi dövrünə aiddir. Böyük Çin səddinin inşasına başlanması bu eradan əvvəl 214 yenə Sin sülaləsi dövrünə aiddir. Vuruşan paşaklar dövrü adlandırılması bu lap Sindən də əvvəldir hələ. Səlsəqlər üsyanın baş verməsi, bəli, cavab D variantıdır. Dəmir emalda elədən əvvəl 6-cı əsrdir. Sonra 14-cü sual. Çində Sin imperiyasının hakimiyyət dövrüsünün səcəvi idi. Çində Sin imperiyası nə vaxtdır? 221-206 elədən əvvəl. Dəmir emalının başlanması elədən əvvəl 6-cı əsr. İnzibati islahatının keçirilməsi. Bəli, Sin Şuxanda inzibati islahatla keçirir. Bir düzdür. Digərlərində izah edeyim deyim. Böyük İpək yolunun salınması eradan və 2-ci əsr Xan sülaləsi. Çin əhalisinin vahid xalqa çevrilməsi bu Xan sülaləsi dövrünə aiddir yenə. Qul əməyinin ləğv edilməsi xeyr. Qul əməyi artıq feodalizm başlayanda bitməyə başlayır. Amma ləğv edilməsi kimi bir şey deyil də. Hə, belə. Sonra qırmızı qaşlılar və sarı saraqlar sülalələrinə aid oxşarlıq. Feodal zülmünə qarşı çevrilməsi xeyr. Xan sülaləsinə qarşıdır, qullarlığa qarşıdır. Xan sülaləsinin hakimiyyət dövründə baş verməsi, bəli, cavab B variantıdır. 15-də də B-dir cavab. 16. Qədim Çində Sin sülaləsinin hakimiyyət dövrünə aid xüsusiyyət. Sin sülaləsi nə vaxtdır? 221-206 eradan əvvəl. Təsərrüfat işlərində ilk dəfə qul əməyinə istifadə xeyr, səhvdir bu. Sarısaqlar üsyanının başlanması bu Xan sülaləsinə aiddir. Çin tarixinin erkən sivilizasiyanın yaradılması ilə yox, bu eradan əvvəl 2-ci minillikdə olacaq Xuanxə çayı vadisində. Bütün ölkə ərazisində vahid dövlətə birləşdirilməsi. Aha, bəli, Sin sülaləsi dövründə ilk dəfə olaraq vahid dövlətə birləşdirilir. Cavab D variantı. Bu ölkənin dünya ticarət yolları sisteminə qoşulması bu İpək yolunu deyir də bilirsiniz. O da ki, 2-ci əsr, 2-ci əsrdə eradan əvvəl 2-ci əsrdə Xan sülaləsi dövrünə aiddir. Sonra 17. Qədim Çində Xan sülaləsi hakimiyyət dövrünün aid olan xüsusiyyət. Xan nə vaxt edib, təkrar bir də deyirəm, eradan əvvəl 206, bizim eranın təxminən 206-sına qədər. Mən təxminən 206 deyirəm, ha. Yəni, konkret ili yoxdur. Çünki deyir ki, Xan sülaləsi, sarısaraqlar üsyanı 184-də başladı, 20 il davam etdi, 20 ildən sonra da bitir və bu da Xan sülaləsi də devrilir ondan sonra. Mən də 184-ün üstünə 20 gəldim, edir təxminən 204, nə bilim, deyir təxminən də o ərəfələrdə bitir, deyirəm, hə, 204-210 arası onlarda, yəni bunun Xanın süqutu, ona görə bu məntiqdən belə izah edib deyirəm. Hə, indi Xan sülaləsinə aid xüsusiyyət. Hun tayfalarının ölkə üzərində ilk hücumlarının başlanması. Bax, ilk deyil, ilk olmaz axı. İlk Sin sülaləsi dövründə vardı. Elə onun da qabaq hələ. Böyük Çin səddinin tikilməyə başlanması. Bu da yenə Sin sülaləsi dövründədir. Çünki eradan əvvəl 214-dür. Ölkə ticarət yollarının dünya ticarət yolları sisteminə qoşulması. Bəli, cavab C variantıdır. Çünki İpək yolu deyir burada. İpək yolu da eradan əvvəl 2-ci əsrdə Xan sülaləsi dövründədir. Vuruşan paşaklar dövrün baş çatması eradan əvvəl 3-cü əsr. Erkən sivilizasiyanın yaranması bu da Xuanxə çayı vadisində eradan əvvəl 2-ci minillik. 18. Bu uyğunluq pozulmuşdur. Biz burada yanlışı tapırıq. Çinlilər Hunlar arasında münaqişəyə səbəb oldu. Böyük Çin səddinin inşa edilməsi. Əksinə, bunlar elə münaqişə var idi ki, getdilər Çin səddini inşa etdirdilər də. Yəni, ondan sonra inşa etdirdilər. Cavab A var, səhv adım. Digərlərdə düzdür, oxuyub düzdür deməyimə ehtiyac yoxdur yəqin ki. 19. Yunan Əhmənin müharibələri başlamışdı 1-ci Daran dövründə. Hə, biz burada səhvi tapırıq, mən sualın şərtini oxumadım. Düzdür, 1-ci Daran, eradan əvvəl 500-cü ildə Dara Ege dənizi sahilinə çıxarır. Hə, düzdür bu, biz səhvi tapırıq.
Sonra Böyük İpək yolunun salınmasından başlamışdı. Xan sülaləsi dövründə düzdü. Böyük Hun imperatoru iki yerə parçalamışdı. Eredən əvvəl birinci əsrdə, bəli, eredən əvvəl 58-ci ildə düzdü. Çində sarı sarıqlar üsyanı baş vermişdi Sin Şixuandin dövründə. Xeyr, Sin Şixuandi eredən əvvəl 221-206-dır. Amma sarı sarıqlılar üsyanı bizim eran 184-dür. Bizim eran 2-ci əsrdə, yəni aid deyil, divariyyant səhətdir. Ayrı tayfalar Hindistana gəlmişdir, eredən əvvəl 2-ci əsrdə düzdür. 20-ci sual. Çində qırmızı qaşlar üsyanının baş verdiyi əsrə uyğun gəlir. Hə, Çində qırmızı qaşlar üsyanına vaxtı bizim eran 1-ci əsrində, yəni 18-ci ildə 1-ci əsr idi. Maqnesiya döyüşü eradan əvvəl 2-ci əsr edir, 190. Romalılarla Albanlar arasında Kür döyüşü eradan əvvəl 1-ci əsr edir, 66. Yəni bu da aid deyil. Hökmdar Ariobarzanın Atropatenanı idarə etməyə başlaması, bu da eradan əvvəl 1-ci əsrdir. Alanların Albaniyaya yürüşü. Aha, cavab D variantı. Çünki o bizim eran 1-ci əsrindədir. Qırmızı qaşlar da bizim eran 1-ci əsrindədir. Alanların Albaniyaya yürüşü də bizim eran 1-ci əsrindədir. Atropatenanın yerli hökmdarlar tərəfindən idarə edilməyə başlaması və Atropatenanın özü də yerli hökmdardır. Yəni oradan götürürük də. 21. Çində qırmızı qaşlar üsyanının baş verdiyi əsrə uyğun gəlir. Yenə qırmızı qaşlar bizim eran 1-ci əsrindədir. Baxaq. Qavqamela döyüşü eradan əvvəl 4-cü əsr. Qanıq döyüşü eradan əvvəl 1-ci əsr. Hökmdar Orosun Albaniyanı idarə etməyə başlaması eradan əvvəl 1-ci əsrdir. Alanların Atropatenaya yürüşü. Bəli, cavab D variantı bizim eran 1-ci əsrdir. Qırmızı qaşlar da bizim eran 1-ci əsrdir. Əslində qalsa 20 ilə 21 eyni sualdır. Birində Atropatenaya yazıb, birində Albaniyaya yazıbdır. Belə. Adriandakı bilirsiniz 117-138-də bizim eran 2-ci əsr edir. Sonra 22-ci sual. Böyük Hun dövləti ilə sülh müqaviləsinin imzalanması. Ha, bu eradan əvvəl 200-cü ildə Pinçen müqaviləsi var. Livanla Mete bağlayıram. Onu götürmək olar. Düzdür bu. Biri götürək xansı var. Böyük Çin səddinin inşasına başlanması. Çin səddi 214-də bu da Çin sülaləsi dövləmişdir. Deməli, bir götürdüm. İkini götürmədim. Aha, açıq qaldırmışam. Üçüncü, Hunların üzərinə yürüşlər edilməsi. Bəli, aiddir. Xansı var. Sonra Çinin ilk dəfə vahid dövlətə birləşdirməsi, bunu Çin sülaləsi deyir. Eradan əvvəl 3-cü əsrin əvvəllərində süqut etməsi yox. Bizim eranın 3-cü əsrin əvvəllərində süqut edir Xan sülaləsi. Vyetnamın bəzi vilayətlərində Koreyanın işğal edilməsi bəli. 6 düzdür. Deməli, nə oldu cavab? 6 oldu. 3 oldu, bir də 1-i götürmüşdüm o tərəfindən səhifədə. Hə, 1. 23-cü sual. Qədim Hindistan və qədim Çinin tarixlərinə aid oxşarlıq. Təsərrüfatda qul əməyinə istifadə edilməsi Hunların zülmünə məruz qalması Hindistan yox. Dəmir emal edilməsi bəli, hər ikisinə aiddir. Eradan əvvəl 3-cü əsrdə vahid dövlətlərin yaradılması bəli, həm Hindistanda Aşoka və Çində də Çin Şixuandi olar. Deməli 1, 3, 4 ərazisində ayrı tayfaların məskunlaşması bu Hindistandır. Elə cavab 1, 3, 4 oldu. 24. Eradan əvvəl 1-ci minliyə aid olanları müəyyən edin. Eradan əvvəl 1-ci minliyə aid olanları müəyyən edin. Böyük Çin səddinin inşa edilməsi. Böyük Çin səddi eradan əvvəl 214-dür. 214 də eradan əvvəl 3-cü əsr edir. 3-cü əsrdə eradan əvvəl 1-ci minliyə edilir. Düzdür. Biri götürdüm onda. Sonra Məkkədə əsrdə ilk Türk dövlətinin yaranması. Bu eradan əvvəl 220, eradan əvvəl 3-cü əsr, eradan əvvəl 1-ci minliyə edilir. Deməli, 1-də düzdür, 2-də düzdür. Lulubi dövlət qurumunun süqutu eradan əvvəl 22-ci əsr. 22-ci əsrdə 3-cü minliyə edir, aid deyil. Qədim Misirdə Mixi yazının meydana gəlməsi. Misirdə Mixi yaz deyil, aid. Onda deməli, cavab 1 ilə 2 oldu. 25. Xan sülaləsinə aid olanları müəyyən edin. Eradan əvvəl 3-cü əsrin 2-ci yarısında hakimiyyətə gəlməsi. Hə, 206 eradan əvvəl 206. 3-cü əsrin 2-ci yarısı deyil, düzdür. Çində ilk dəfə dəmir emal olunmağa başlanması. Dəmir yox, eradan əvvəl 6-cı əsr aid deyil. Çindən Şimali Afrika və İspaniyaya qədər ticarət yollarının uzanması. Bu ipək yolundur. Bəli, aiddir. Onda götürdüm 1-i, 2-i. Sonra ölkədə qul və kənd üsyanlarının baş verməsi. Hə, qırmızı qaşlar sarı sarıqlar bəsləyin də onları götürürük də. 1, 3, 4. Sonra Çinin inzibati baxımdan ilk dəfə vilayətləri bölünməsi. Bunu Sin Şixuandi dedik. Onda Sin, o da Sin sülaləsinə aiddir. Deməli 1, 3, 4.
emalı təsərrüfatın inkişafı olar. Dəmir emalı edici təsərrüfat inkişafı təsir göstərə bilər. Bir düzdür. Sinç fondun tədbirləri ölkənin vilayətləri bölünməsi, bəli, inzibati stansiyada tutulur. İki də düzdür. Sinç sülaləsinin hakimiyyətə gəlməsi böyük ipək yolunun salınmağa başlanması. Xeyr. Sinç sülaləsi 221-206-dır eradan əvvəl. Böyük ipək yolu isə eradan əvvəl 2-ci əsr. Yəni 100 neçənci ildir. 3 yanlışdır. 4. Vuruşan padşahlar dövrünün bitməsi Sin sülaləsinin hakimiyyətinin başa çatması. Çatmır axı, başlayır. Sin sülaləsi başlayır. Vuruşan padşahlar vuruşurlar bir-birindən. Sindir, ayrı-ayrı sülalələrdir. Və dəstəkdə də onun şəkli var da elə. Vuruşurlar və Sin sülaləsi qalib gəlir, hakimiyyətə ilə keçirir. Yəni, o başlayır hakimiyyətə. Hə, ona görə də birinin ikidir düzgün cavab. Biz uyğunluğu müəyyən etdik. Yenə qədim Hun dövlətinə aid uyğunluğu müəyyən edəcəyik, düzü tapacağıq. Metin Xazanın tədbirləri güclü ordunun yaradılması olar. İki aktardır, Metin də bunlar güclü ordu yaradırlar. Bir düzdür. Teoman Tanhun qələbələri Pinçin müqavirəsinin imzalaması. Pinçin erədən əvvəl 200-də bağlanır, Metin bağlayır. Teoman Tanhun erədən əvvəl 220-209-dur, Metin erədən əvvəl 209-174-dür. Pinçin Metin erişir. Deməli, iki yanlışdır, bir doğrudur. Mete Xaqan Çinə hücumu böyük Çin səddinin inşa edilməsinə başlanması. Yox, Çin səddi 214-də inşa edilir. Amma Mete Xaqanın hakimiyyət illəri 209-174-dür. Yəni, düşmür Meteyə yenə. Daxili çəkişmələrin baş verməsi, dövlətin parçalanması. Olar. 4-də düzdür. Bir də hansını götürdüm? Hə, 1-i götürdüm. 1-4. Eyni əsrdə yaranmışdır. İskit erədən əvvəl 7-ci əsr, Beyçun erədən əvvəl 3-cü əsr, Əhəməni erədən əvvəl 6-cı əsr, Sin padşahlığı erədən əvvəl 3-cü əsr, Manna erədən əvvəl 9-cu əsr. Burada eyni əsrdə yarananlar, deməli 2 ilə 4-dür. 28-də 2-4. 29. Qədim Çin tarixinin erədən əvvəl 3-cü əsrin 2-ci yarısına aiddir. 3-cü əsrin 2-ci yarısı bu sinin yaraması deyilmiş. Baxa, Xan sülaləsinin devrilməsi bizim eradır. Yanlışdır. İnzibati islahatların keçirilməsi. Hə, Sin Şuxanədə keçirir. Bunu götürək. 2. Çindən gələn ticarət yollarının dünya ticarət yollarına qoşulması. Bu, İpək yolun deyil. İpək yolu eradan əvvəl 2-ci əsrə aiddir. Yəni, buna aid deyil. Yoxsulların üsyanı. Bu da bizim eraya gəlir çıxır artıq. Ona görə bu da aid deyil. Müstəqil quldar dövlətlərinin ləğvi. Hə, bu, yəni demək istəyir ki, vuruşan padşahlıqların bitməsi də Sin Şuxanidə yaradır. Deməli, 5-i götürdüm. Sonra 1-ini də götürmüşdüm. Hə, bir də 2-ni götürdüm. 2 ilə 5. Sonra 30. Uzundur biraz. Deməli, uyğunluq gözlənilmişdir. Düzü tapırıq. Makedoniyalı İskəndərin Misirə yürüşü, Misirin müstəqilliyini qoruyub saxlaması. Yox. Biz burada yanlışları tapırıq. Ona görə, ya hətta getdi İskəndər orada şey də qoydu, Firon da oldu. Yəni, olmaz bu. Sargonun Şümer şəhər dövlətləri üzərində qələbəsi, dünya tarixinin ilk imperiyasının yaranması. Aha, eradan əvvəl 24-cü əsrdə Sarrukin'də deyirik, ona Sargon'da deyirik. Bu, bizim bildiyimiz içini Sargon deyil, ha, bu ayrı Sargon'dur, bu Mesopotamiyanın Sargon'dur. Ha, ilk imperiya eradan əvvəl 24-cü əsrdə, düzdür bu. 2. Sarı sarıqlar üçün Çində padişah hakimiyyətinin və quldarların zəifləməsi, hökmranlığı zəifləməsi, bu da düzdür, hə, üstə düzdür. Sonra, Arilərin Hindistana yürüşləri Əhəmənilərin Hindistandakı hakimiyyətinə son qoyuldu. Arilərin Hindistana yürüşü eradan əvvəl 2-ci minyitdir, amma Əhəmənilər 6-cı əsrdir, yəni 1-ci minyitdir uyğun gəlməz. 4-də yanlışdır. Hun hökmdarı Metə Xaqanın Çinə yürüş etməsi Böyük Çin səddinin inşasına başlanıldı. Yox, Böyük Çin səddi ondan əvvəl 214-dən inşa edilmişdi. Metə Xaqanın da hakimiyyət ili eradan əvvəl 209-174-dür. Deməli, burada 2 dənə cavab tapdıq. Hə, elə 5 dənə olanda elə biləm 3 dənə düzgün cavab olmalıdır. Ona görə biraz tərəddüd eləyirəm, amma yox, 2 dənə düzgün cavab var. 2 ilə 3 deyilə. Hə, sonra 31. Deməli, eradan əvvəl 2-1-ci əsrlərdə Çin hökmdarları onların qələbəsi ilə barışmaq istəmir. Onlara aşağıdakı siyasəti tətbiq edirdi. Vergidən qoyun qaçırmaq, onların döyüş taktikasını öyrənmək, nicət diplomatiyasından istifadə etmək, onlar arasında ədavət salmaq. Verilənlər siyasətin nəticəsində Çin dövləti nəyə nail ola bilərdi? İndi bana bir şey deyim sizə. Ola bilər ki, bu variantlar düzgündə hansısa bildir. Öz-özlüyündə düzdür. Amma bu mətnlə əlaqəsi yoxdur. Biz fikir verməliyik ki, bu mətnlə əlaqəsi olsun.
Bir, Hunlar arasında feodal fərqləndirici yaratmağa. Axı feodalizm deyil eləndən əvvəl 2-1-ci əsrlərdə. Heç bizim eranın 1-ci, 2-ci əsrində hələ feodalizm deyil. Üstdən yaranır feodalizm. Bir yanlışdır. Hunların daxildən parçalanmasına. Bəli, 2 doğrudur. Çinin vahid halda birləşdirilməsinə. Yox, bax, ola bilər Çini birləşdirmək istəyirlər. Amma bu mətndə ondan danışmır axı. Yəni, bu mətndə ondan söhbət getmir. 3 yanlışdır. Hun dövlətinin zəiflədilməsinə. Bəli, Hunu zəiflətmək istəyirlər. 2, 4. Hun dövləti ilə sülh şəraitində yaşamağa, sülh şəraitində yaşayanlar bu oyunu çıxartmır. 2 ilə 4-dür. Sonra 32, xranoloji aracılıq. Deməli, Böyük Çin imperiyasının şərq və qərb hunlarına parçalanması. Eradan əvvəl 58. Böyük Çin səddinin tikilməyə başlanması. Eradan əvvəl 204. Çin ərazisində Xan sülaləsinin hakimiyyətə gəlməsi. Eradan əvvəl 206. Deməli, 2, 3, 1. Belədir, xronologiya. 33 yenə xronologiya. Roma qoşunlarının Fras bayraqlarında döyüşdə məğlubiyyəti eradan əvvəl 36. Avropada ilk dövlətin yaranması, bu kriti deyir də, eradan əvvəl 3-cü minillik. Çində vuruşan padşahlar dövrünün başlanması. Vuruşan padşahlar dövrü, deməli, eradan əvvəl 4-cü əsrdə başlayır. Mana dövlətinin yaranması eradan əvvəl 9-cu əsrdə. Deməli, baxıram, 2, 4, 3, 1. 33-də cavab, 2, 4, 3, 1. 34 yenə xronologiya. Maqneziya döyüşü eradan əvvəl 190. İlk Olimpiya oyunları eradan əvvəl 776. Qədim Hindistanın vahid dövlətinin yaranması eradan əvvəl 3-cü əsrin 2-ci yarısı. Çində qırmızı qaşlar üsyanı bu bizim eran 18-ci ilində 1-ci əsr. Deməli 2 3 1 4. Sonra xronologiya yenə 35-ci sual. Qədim Çində erkən sivilizasiyanın yaranması, eradan əvvəl 2-ci minillik. Çin torpaqlarının ilk dəfə vahid dövlətdə birləşməsi, eradan əvvəl 221-ci il. Böyük İpək yolunun salınmasına başlanması, eradan əvvəl 2-ci əsr. Qırmızı qaşlar üsyanı bizim eran 18-ci ilində, yəni 1-ci əsr. Deməli, 1, 2, 3, 4. Aha, sırayla belə, 1, 2, 3, 4, belə. 36, üsyanların xronoloji adınlığı müəyyənidir. Sarı-sarıqlar, deməli, 184, qırmızı qaşlılar 18-ci, ikisi də bizim erədir. Spartakın rəhbərliyi ilə, bu da Romadakı üsyan deyir, erədən əvvəl 74-71. Deməli, 3, 2, 1. Spartak erədən əvvəl olduğu üçün onu qabağa saldım. Sonradakı bizim erə kəsindən sonra da aşağıdan yuxarı götürdüm. 3, 2, 1, 36-da. Sonra 37, xronoloji acılığı müəyyən edin. Yenə Qırmızı Qaşlar Üsyanı 18-ci il. İskəndərin Hindistana yürüşü eradan əvvəl 327. Akkad İmperiyasının süqutu. Bu kutilər tərəfindən tutulması deyil də eradan əvvəl 22-ci əsr. Sarı-sarıqlar üsyanı bizim eran 184-cü il. Hə, deməli onda olacaq 3 2 1 4. 3 2 1 4 belə. İndi Venn diaqramında Çin və Xan sülaləsini müqayisə edəcəyik. Çin əhalisinin vahid xalqa çevrilməsi bu xandır. Deməli, mən artıq burada deyəcəm, hansı sülalədə 1-a, 2-yə, 3-ə də belə deməyəcəm. Çünki onlar gərəsidir. Əsas o da biləsiniz ki, məsələn, Çində vahid xalqın yaranması Xan sülaləsidir. Bildik bunu, belə. Çində ilk dəfə vahid dövlətin yaradılması bu Sin sülaləsidir. Erkən orta əsrlərdə hakimiyyətdə olmaları deyir. Erkən orta əsr. Yox, heç Sin sülaləsi, Xan sülaləsi deyil ki, erkən orta əsrdə olmur. Erkən orta əsr 3-11-dir, Xan sülaləsi deyil, 3-cü əsrdə süqut edir. Yəni, 3-cü əsrin əvvəlində ləğv olunur. Patriya hakimiyyəti devrilir. Yəni, heç birisinə aid deyil bu. Makedoniya İskəndərin yürüşünə məruz qalması, heç birisi, çünki İskəndər 4-cü əsrdir. Bunlar ikisi də 3-cü əsrdən başlayıb. Hunların qoşunları ilə toqquşma hər ikisinə aiddir. Bəli, bu şeyə oxşar götürəcək, eyni oxşar götürəcək. 39, baxım, 39, Mete Teoman, Çinlə mübarizə aparılması, bunu hər ikisinə götürək, anı oxşar götürək. Monqol və Tibet tayfalarının tabi edilməsi Mete, dövlətin əsasının qoyulması Teoman, Pinçin müqaviləsi Mete, dövlətin iki hissəyə parçalanması heç birisi. Çünki eradan əvvəl 58-ə parçalanır. 40, Mete Xaqan Teoman tanığı. Yenə müqayisə edəcəyik Venn diaqramında. Dövlətin sənətlərin genişləndirilməsi hər ikisi. Xan sülaləsinin idarə etdiyi Çin dövləti ilə mübarizə aparılması. Aha.
maraqlı qoyubdu. Burada xan sülaləsini deyirsə, birincisi həm Metenin Teomanın hakimiyyət illərini bilməliyik, həm də xan sülaləsi. Xan sülaləsi eradan əvvəl 206, bizim eran 206 təxminən. Mete eradan əvvəl 209-174, Teoman amma eradan əvvəl 220-209. Deməli Teoman xan sülaləsini görə bilməyəcək. Ona görə də Meteyə aiddir bu ancaq. Deməli birinciyə B. Sonra Mərkəzi Asiyada ilk Türk dövlətinin əsasını qoyması Teoman. Sonra eradan əvvəl 2-ci əsrdə dövləti idarə etməsi Meti, Hindistanın vahid dövlətə birləşdirməsi, bunların Hindistanla yaxından uzaqdan əlaqəsi yoxdur, çünki bunlar Hun hökmdarlarıdır. Belə, yəni ev ayrıntı heç birisinə aid deyil.